Şəhidlik, vətənə olan sonsuz sevginin təcəssümü, vətənə can fəda etməkdir. Bu möhtəşəm sevgi beşikdən, ana laylasından, ailədən, məktəbdən başlayır. Vətənimizin müstəqilliyi, torpaqlarımızın azad olunması naminə ölümü gözə alan gənclərimiz müqəddəs amal uğrunda şəhid olursa, bu, xalqımızın böyüklüyüdür. Şəhid verməyən xalqın milli qüruru olmaz. Şəhid qanı axmayan torpaqdan vətən olmaz. Vətənin azadlığı uğrunda qəhrəmanlıqla savaşan vətən övladlarından biri də Murov Aslanı ləqəbi ilə tanınan xüsusi təyinatlı qüvvələrin ən gənc şəhid kəşfiyyatçısı əsgər Bağırzadə Sadiq Şahinoğludur. O, 15 aprel 2002-ci ildə Astara rayonunun Ərçivan qəsəbəsində anadan olub. 2008-2019-cu illərdə şəhid Natiq Kərimov adına Astara rayonu Ərçivan kənd 3 sayılı tam orta məktəbdə təhsil alıb. Uşaqlıqdan həm hərb sahəsinə, həm də idmana böyük maraq göstərib. Kiçik yaşlarından boksla məşğul olub. Boks üzrə Azərbaycan komandasının üzvü olan Sadiq bir çox medallar qazanıb, diplomlarla təltif edilib. İdmanla peşəkar şəkildə məşğul olan Sadiq idmançı kimi ən yüksək pilləyə qalxıb. Respublika birincisi olub. 2020-ci il may ayında müddətli həqiqi hərbi xidmətə çağırılıb. Xüsusi təyinatlı qüvvələrdə 4 aylıq təlim keçərək kəşfiyyatçı kimi xidmət edib. Ən çətin təlimlərdə belə şikayətlənməyən Sadiq, cəsur və hazırlıqlı hərbçi kimi tanınıb. Vətən müharibəsi zamanı Kəlbəcər rayonunun azadlığı uğrunda gedən ağır döyüşlərdə iştirak edib. Döyüşkənliyinə və qorxmazlığına görə əsgər yoldaşları onu Murov Aslanı ləqəbi ilə çağırır. Xüsusi təyinatlı qüvvələrin ən gənc kəşfiyyatçı əsgəri olsa da, döyüş yoldaşlarını dəfələrlə çətin vəziyyətdən çıxarmağı bacarıb. Murovdağ yüksəkliyinin azad edilməsi uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərərək, düşmənin xeyli canlı qüvvəsini məhv edir. 30 sentyabr 2020-ci ildə ağır döyüşlər zamanı Murovdağda şəhidlik zirvəsinə ucalır. Astara rayonu Ərçivan qəsəbə qəbirsanlığında dəfn edilib. Göstərdiyi qəhrəmanlıq nümunəsinə görə ölümündən sonra Azərbaycan bayrağı ordeninə layiq görülüb. Vətən uğrunda Kəlbəcərin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Həyatın mənasını vətənə, xalqa təmənnasız xidmətdə görən şəhidlərimizin işıqlı xatirəsi daima qəlbimizdə yaşayacaqdır.